Salam, xoş gördük sizleri, əziz poeziya sevərlər, əziz kanal poeziyanın daimi izləyiciləri. Bugün sizlərə dəyərli imzalardan olan Sabir Sarvan Sultanoğlunun Yarandım, Yaşadım adlı şiirlər kitabındakı şiirlərin səsli formasını təqdim edirəm. Birinci buraxılış. Səsləndirir Furqani. Nə istəyir məndən ürək? Gülüm səni, gülüm səni. Çağırmaqdan yağır oldu dilim səni, dilim səni. Daş olub çaylar gəzirəm, xış olub laylar gəzirəm, quş olub göylər gəzirəm, bulum səni. Bulum səni. Yapşanda yaz əlindən, nələr çəkdim od əlindən. Darda sansa dad əlindən, alım səni, alım səni. Qovğa gəzir fikrimdəcə, səhər, axşam, gündüz, gecə. Mən özgənin axı necə, bilim səni, bilim səni. Yanan sönər, sən ha közər. Həzər, bu qismətdən həzər. Yel vurduqca qalxıb gəzər. Külüm səni, külüm səni. Ölsəm nəm torpaqdır üzümün üstə. Qalsam qoşa şamdım izimin üstə. Özünə yer tapar gözümün üstə. Gözəl xanımlarla, gözəl şehirlər. Ayna pərilərin əlindən düşməz. Arı çiçəyindən, gülündən düşməz. Əlim yetməsə də dilimdən düşməz. Gözəl xanımlarla, gözəl şehirlər. Şeytan mizanında bir cüt zərimdir. Şanlı peykanımdır, qanlı şərimdir. Yıxılan yerimdir, sevər yerimdir. Gözəl xanımlarla, gözəl şehirlər. Sevginin qaxıncı başadır ancaq. Ruhumun qanadı qoşadır ancaq. Mənə nəfəs verib yaşadır ancaq. Gözəl xanımlarla, gözəl şehirlər. İpək yaylıq tək zərif, ağ bir qovaq kimi düz. Barmaqları ucunda səhniyə gəldi o qız. Bir əli qanat kimi axıracan gərilmiş. Qavalı o birində, boy uca, beli incə, hər nizamı yerində. Bir cüt ulduz tək yanan gözlərindən bəllidir. Qız sevir, qız dəlidir. Hər ağaca, hər daşa, açan gülə, yağışa baxır, bir də vurulur. Sevgi nədir, sir nədir, indi ondan sorulur. Qavalı başı üstə əldən ələ dəyişir. Kəpənəkdən yüngüldür, narın, məxmər yerişi. Nə oldu birdən qıza? Gedib-gedib dayanır. İti yaxtaran kimi səhnə boyu dolanır. Addımları nizamsız, baxışı yorğun, ürkək. Qız çökür yavaş-yavaş, biraz əvvəl gür yanan, indi tamam səngiyən tonqalın alovu tək. Qavalı yuxarıda tutan qollar inləyir. Hamı onu eşidir, hamı onu dinləyir. Oh, şirin dilli oğlan, qıvırcıq telli oğlan. Bir çiçəyin, bir gülün adını unudan tək, oğlan onu unutdu. Unutdu, kimi tutdu. Ayrılığın önündə sevgi əli yalınmış. Həsrətdən özgə hər şey bu dünyada yalanmış. Ağır-ağır qız qalxır, gözləri elə bil ki, kiçilib, içəriyə çəkilib,
xeyli uzaqdan baxır. Birdən ayaqları quş kimi qızın üzülür yerdən. Örpəyi yavaş-yavaş çiyninəcən sürüşür, sürüşür, yerə düşür. Dolanır bədənində daşan çayın gürrüyü. Döyəzləyir çiynini bir cüt yoğun hörüyü. İndi meydan oxuyur qız ağrıya, həsrətə. Biraz yarı yuxulu, biraz yağış qoxulu o hissəyə, o günə. Qəfil gələn sel kimi alqış gəlir üstünə. Qız çaşır əvvəl-əvvəl, qız itirir özünü. Uzun kiprikləri ilə tez gizlədir gözünü. Uçunur, titriyir qız, işıqların altında ayaqdan başa kimi. Biraz gəlib qabağa, öz eşqinin önündə əyilib neçə kərə bitir bənövşə kimi. Biraz gəlib qabağa, öz eşqinin önündə əyilib neçə kərə bitir bənövşə kimi. Hər gün həyətimizdə oxlanmış ürək şəkli çəkir asfaltın üstünə bap balaca, lap balaca qız uşaqları. Hardan bilir, sinələri qabarar qabarmaz ilk sevginin bir oxucunda gələcəyini. Çəkdikləri şəkillərdəki kimi ürəklərini dələcəyini. Hardan bilir, bap balaca, lap balaca qız uşaqları. Sən elə gözəlsən, dilim də gəlmir, hər gülü çiçəyi tən desin sənə. Qələmim kağıza ay yazır, amma ürəyim istəyir, gün desin sənə. Qarğıyır qəlbində qismətə, baxda. Gözü dağınıq da, gözləri tox da. Dayan öz yerində, o ucalıqda, kimin nə həddi var, en desin sənə. Nə danışan dilim, nə də üzüm var. Canımda can yoxdur, bir lal dözüm var. Mənim ürəyimdə nə ki sözüm var, dağılsın qaranlıq, dan desin sənə. Bir gün görünməsən deyərlər hanı, gözlərin işığı, ölkənin şanı. Niyə bəyənmirsən sabir sarvanı, çəkib ot sinəyə, can desin sənə. Mən, sən, o. Biz, yox, o olmasın. Biz olaq, ikimiz. Gəl bir çələng toxuyaq, gül məndən, çiçək səndən. İkimiz bir oxuyaq, dil məndən, ürək səndən. Bu yol bir can hissəsə, mənəm qurban hissəsə. Sevgimiz şan hissəsə, bal məndən, pətək səndən. O çələngi itirmə, o nəğməni bitirmə, ayrılığı gətirmə. Əl məndən, ətək səndən. Beş-altı günlüyə yaz idi baxdı. Bir dar çuxur idi sarayı, taxtı. Kolların dibindən üzümə baxdı. Mən o bənövşəni niyə dərmədim? Sayəsin üstümə salmışdı tali. Gül olub könlümü almışdı tali. Bircə yol üzümə gülmüşdü tali. Mən o bənövşəni niyə dərmədim? Dindirsən sinəsi dolu ah idi. Yanında yoldaşı xeylax çox idi. Mənə ondan başqa baxan yox idi. Mən o bənövşəni niyə dərmədim? Xəyalım toxunur, dünənə gəlir. Ötənlər nə haya, nə ünə gəlir. Gündə gözlərimin
önünə gəlir. Mən o bənövşəni niyə dərmədim? Duruşu həyalı, baxışı incə. Bir üzü gül idi, bir üzü qönçə. Yandırıb yaxacaq məni ölüncə, mən o bənövşəni niyə dərmədim? Canımdan aralı deyildin axı. Niyə uzaq düşdün? İndi hardasan? Əl dəysə çağlayar, dil dəysə sızlar. Ürəyim bir sarı simdir. Hardasan? Həsrətin qırmızı yəhərdə gəldi. Qoparır sinəmdən ah, harda gəldi? Payızda getmişdin, bahar da gəldi, yerinə durnalar döndü. Hardasan? Başının üstündə ölkər mən idim. Məhəbbət adlanan ölkən mən idim. Həmdəmin, əzizin, kölgən mən idim. Bəs indi yanında kimdir? Hardasan? Dünənə ayna tut, bax orada mənə. Gör nələr elədin axırda mənə. Gözündən dünyalar baxardı mənə. Gözündə dünyalar söndü. Hardasan? Soyuyur xatirələr, batmaqda olan günəş kimi. Soyuyur xatirələr, soyuyur. İssi-issi sətəlcəm qızdırması kimi yandırırdı məni. Soyuyur xatirələr, soyuyur. Adiləşirəm, hamı kimi oluram. Yavaş-yavaş xatirələr soyduqca. Xatirələr soyduqca səni bilmirəm, mən üşüyürəm. Külək qalxdı, göy üzü bulud olacaq yenə. Yağış yağacaq, sonra sükut olacaq yenə. Ürəyimi daş bilmə, sökülür ilmə ilmə. Eşidəcəyim kəlmə unut olacaq yenə. Dərdimi oxusun ney, ayrılıqdan ölüm yey. Sonda mənə qalan şey umud olacaq yenə. Gözə bax Allah, gözə bax. Gözümü çəkə bilmirəm. Məndə üzə bax, üzə bax. Hər gözələ qismət olmur, qaş aypara, gözlər ala. Yıxılıb öləsən, sənə ağlayan bu gözlər ola. Mən səni sevirəm, zalımın qızı, zalımın balası, səni sevirəm. Gözlərin güldüsə doğan günəşi, üzün kölgələndi, səni sevirəm. Sən niyə demisən, unutdu məni. Gözüm gözlərini dilər, unutmaz. Yüz illər dolana əfsanə sözdü, sevən sevdiyini ölər, unutmaz. O yazım kağıza qalsın sənətdək. Gözümün yaşı ilə sevirəm səni. Bağrımın başına yazılıb adın, bağrımın başı ilə sevirəm səni. Ürəyim yanına can atır, amma yollarım dolaşıb kör düyün kimi. Mən həmən aşiqəm, neçə il əvvəl məktəb həyətində gördüyün kimi. Mən səni sevirəm zalımın qızı, zalımın babası, səni sevirəm. Gözlərin güldüsə doğan günəşi, üzün kölgələndi, səni sevirəm.
sən mənim acı dilimdə bal kimi qərar tutmusan. Lalə tək yanan qəlbimdə xal kimi qərar tutmusan. Həsrətin çağlar içində, sabirin ağlar içində, çəkdiyin dağlar içində göl kimi qərar tutmusan. Sevən sevdiyindən dönməz, xəyalları yerə inməz, qarşımda bitməz, tükənməz, yol kimi qərar tutmusan. Bir dəfəli canı hissə, dolanırsan bu həvəssə, bir də gördün qəbrim üstə, gül kimi qərar tutmusan. O gecə kövrək idi, körpə yuxusu kimi. Könlüm xoş, dünya sərxoş, hərəmiz bir tərəfdə odu keçmiş ocağın iki çırpısı kimi. Sən uyğular içində, qalxıb inən mələfə ax sinəni əzirdi. Divarda təzə təqvim, bayırda təzə yanvar. Birəm-birəm gələn qar qonmağa yer gəzirdi. Sən uyğular içində, dediyin isti sözlər dolağında soyumuş, qısılıb bir-birinə ayaqların uyumuş. Ağ işıqlı alnında tellərin düzüm-düzüm, üzünün bir yanında soyuq, yorğun təbəssüm. Sən uyğular içində ayrılmışdın zamandan, ayrılmışdın köçündən. Mən yerimdən qalxaraq, hər şeyi unudaraq sanki baxırdım sənə əsrlərin içindən. Nəsə gizli, xoş ağrı sinəmi sol tərəfdən sıxırdı, qurtarmırdı. Damarımdan, qanımdan min illik, milyon illik bir sevginin hissisi axırdı, qurtarmırdı. Məni qara gözlər tez tora saldı. Mən erkən sevginin oduna yandım. Yaşın 13-də, 16-sında bir qız dodağında gülürdü adım. Baharlı günləri, barlı günləri durnalar apardı öz qanadında. Sevgi deyilən şey, sir deyilən şey o qızın üzü tək qalıb yadımda. İllərin içindən çıxsa, görər ki, nə qədər doğmayıq, nə qədər yadıq. Sığınıb sinəmə pıçıllar belə, bir ömrü biz xeyli qəmli yaşadıq. Çiçəyim quruyar, sözüm qarıyar, bir də o günlərdən boylanmaz o qız. O mələk misallı məndən savayı, ulduzlu göyləri sevərdi yalnız. Day səni kim sevsə, nazını çəkəcək, həsrətini yox. Day səni sevənin vüsaldır qisməti. Həsrətin yoxdur daha, yoxdur sənin həsrətin. Çəkib qurtarmışam hamısını. Könül, yar dediyin vardı da getdi. Qəhərrən, qubarran, zarın neynim? Oldum baş qaxıncı, ellər gülüncü, daha düşünürəm, az arı, neynim? Atdı aramıza barı gedəndən, bir xəbər biləydin barı gedəndən, ətiri, çiçəyi barı gedəndən, əylənir bağımda az arı, neynim? Ürək oxlandığı ana can deyir, aşiqəm sonuncu ana can deyir, bacı qurban olur, ana can deyir, azalmır canımın azarı, neynim? Bu eşqin yolunda mən ömrə qıydım, bir kəlmə sözünə qıyana kimi. Qayanı eşitdim, daşları duydum, sən mənim qəlbimi duyana kimi.
kim deyir o yaşıl illərin itir. Kövrək çağlarında əlindən tutur, gəlib yorğanımın üstündə bitir, ürkək bənövşədən bir yana kimi. Könlüm güvəndiyi yolları seçdi, dəli sevgilərin dalıcan düşdü, bir çiyim bu başı, bu baş bu eşqi çəkib aparacaq hayana kimi. Əzəldən binası belə qoyulub, aylan həmişə vaxtsız ayılıb, bir də baxıb gördüm hər şey sayılıb, mən öz saydığımı sayana kimi. Yenə gözlərinin qəsdi canadır, qılıncın qında da meyli qanadır, bu dünya elə bil qəflətxanadır, kimi oyanmaya, oyana kimi. Saxta təbəssümdən, saxta gülüşdən, yalancı dostluqdan könlüm bezəndə, kiminsə üzündə işıq gəzən tək, sədaqət gəzəndə, vəfa gəzəndə, başımı qoyaram sənin çiyninə. Günahın alnımda qara damğası, əzabın üzümdə kölgələri var. Çıxaram yollara, hər addım başı, İnamsız adamlar çıxar qarşıma, mənim günahımı bağışlamazlar. Qayıdıb geriyə, qayıdıb yenə, başımı qoyaram sənin çiyninə. Soyuq baxışlardan üşüyüb gəlib, qaçıb, uzaqlaşıb, tövşüyüb gəlib, bulağın suyuna baxırmış kimi, çinarın boyuna baxırmış kimi, baxır gözlərinin qaranlığına, başımı qoyaram sənin çiyninə. Tənha bir otaqda gəlib hər gecə, kədər ürəyimə baş qoyar necə, beləcə çiçəyim, mən də beləcə başımı qoyaram sənin çiyninə. Elə tam arzıyam adına sənin, çəkirəm min yerdən ah deyiləndə. Gör mənə neynədin, şəhər boylanır, yığvalı dönmüşə bax deyiləndə. Ünvanım bəllidir, gələ bilmərəm. Dərdim özümündür, bölə bilmərəm. Daha o cənnətdə qala bilmərəm. Çıx, mənim qəlbimdən çıx deyiləndə. İndi hər sözümə fikir verirəm. Nə könül verirəm, nə sir verirəm, ölən duyğulara hüzür verirəm, 7 deyiləndə, 40 deyiləndə. Saxla səadəti, ötən çaparı, bağrımın başını söküb qoparır, qonça sevgiləri saza qaparır, soyuq dodaqlarla, yox deyiləndə. Gözəllərin bir yolu var, o yolu tutub gedirsən. Huşumu başımdan alıb, gözümdə bitib gedirsən. Alışır yaxında nə var, bilmirəm ahımda nə var. Uyadıb ruhumda nə var, könlümə yatıb gedirsən. Papağı yandırdım günə, gəlmədin imana, dinə. Qırmızı geyinib yenə, qanıma batıb gedirsən. Mənim gözəllərlə nə işim vardı? Məhəbbət sarıdan gözüm tox idi. Sənə tuş gəlincə, səni tapınca, başım qarışmışdı, yaşım 40 idi. Qəfildən qarşıma çıxdım bir səhər. Cəmləyib özümü baxdım bir dəhər, hamıya təbəssüm, mənə tərs nəzər, şükür kərəminə, bu da çox idi. Ən uca dağlardan gen düzə də gəl, götür ay üzünü gündüzə də gəl, axşam bəhanə tap, sən
bizə də gəl. Dünən məhləmizdə işıq yox idi. Nədən incimisən? Niyə küsmüsən? Danışma deyirsən soruşan kimi. Sənə naz qəmzə də gözəl yaraşır, ağ üzə qara xal yaraşan kimi. Burada ikimizik, de görüm nə var? Üzün qara bulud, səsin soyuq qar. Daraşır canıma fikir, xəyallar, qarışqa şiriyə daraşan kimi. Min dəfə demişəm, deyimmi gündə? Qaşqabaq sallayıb məndən küsəndə, həyatım qarışır, yellər əsəndə sular dalğalanıb qarışan kimi. Daş daşdan yapışar, sel yamandısa, açılar çöhrəsi dağ dumandısa, əgər bu küsünün sonu qandısa, bir qurban kəsərəm barışan kimi. Olanım ürəkdir, vermişəm sənə. İstər ayaqla keç, istər tac ilə. Gah görün gözümə, gah da uzaqlaş, məni həsrətinə yalavac elə. Varamsa aldığım hər bir nəfəssə, buyruğun, qulluğun gözlərim üstə. Saxla bülbül kimi sarı qəfəssə, ya da ki, kölgəlik qarağac elə. Səni udum-udum anım gizlicə. Günahım, pənahım sanım gizlicə. Qovrula-qovrula yanım gizlicə. Məni buğda dəni, dərdi sac elə. Mən də bir dünyayam, qəmdi bazarım. Özgə aləmlərə düşməz güzarım. Gördün ki, azalır dərdim, azarım. Amandı, yubanma, tez əlac elə. Sənə məktub yazam təzə görüş üçün. Köhnə araçıya iş düşə yenə. Dayanaq göz gözə, nəfəs nəfəsə, o fürsət əlimə kaş düşə yenə. Duyam ki, varınam, yoxunam sənin. Hər gecə masmavi yuxunam sənin. Bilmədən qəlbinə toxunam sənin. Ovcuma mirvari yaş düşə yenə. Gizlin baxışlardan yamanlıq sezək. Söz üstə söz qoyan dillərdən bezək. Fikirli dolanaq, uzaqdan gəzək. Qəfil aralığa qış düşə yenə. Mən sonra inandım bir həqiqətə. Cəsarət yetirir ilk məhəbbətə. Elə istəmirəm bu nağıl bitə. Göylərdən başıma daş düşə yenə. Görüb qınayanlar olar, izini itir gələndə. Dilin incitmək öyrənib, şəkər də götür gələndə. Qoy mən gedim, demə yenə. Vay gecikdim, ay daha nə. Olmasın deyə bəhanə, hər işi bitir gələndə. Yandım Hicran qar qışında, qaranlığın ağuşunda, gülüşündə, baxışında, işıq da gətir gələndə. Şeirlərin davamı ikinci buraxılışda.